18.300 manata 7 yer full Sorento. Bəli, 7 yer panorama lük tam full komplektasiya Sorento cəmi 18.300 manata satışdadır. Diod stoplar, arxa park radar, arxa görüntü kamerası mövcuddur. 7 yerlikdir dediyimiz kimi konyak salonlandı. Bax, ümumi şəkildə avtomobilin nə varsa məlumatlarını verəcəyik. Vuruq-udardan söhbət gedə bilməz. Təkərlər salafandır. Bax, salonun səliqəsi, gözəlliyi, yəni göz oxşuyur. Tam fərqli salondur dediyimiz kimi. Açarsız daxil olma güzgülərin qatdalanması mövcuddur. Multiruldur. Elektron stenkalardır. Bir dənə bu hissədə dəri bərpaş görünməlidir. 4 çəkəndir. Multiruldur gördüyünüz kimi. Böyük monitor oturacaqların istilməsi, avtomat karovka, start stop 195 min kilometr probekdədir. Bax, təkərin ön hissədən yaxından göstər. Yəni təptəzə təkərlər də altında. Ön hissəsi də əla bir vəziyyətdə. Avtomobilin bu günə, yəni qlobal heç bir xərci yoxdur. Xadavoy, motor, karovka, kuzov cəhətdən əla bir vəziyyətdədir. 2009-un 2.4 benzin polnu full 7 yerlik Sorrentosu 18.300 manat sahibinə çatandı bu avtomobildə. Ünvanımız Köhnə Günəşdə yerləşir, Mirtağı məscidinin yanında. Kim də öz avtomobilini təcili real satırsa, səhifədə əlaqə nömrəmiz qeyd olunub. Şəkil və məlumatlarını göndərin, avtomobilimizin gün ərzində sataq, pulunuzu təqdim eləyək. Buyurun, xidmətinizdəyik.